Bakıda məşhur oteldə qətl törədilib. Qafqaz İnfo məlumatına görə hadisə yanvarın 25 saat 19 radələrində Ağşəhər bulvarında yerləşən Belvard oteldə qeydə alınıb. Belə ki, oteldə ofisiant işləyən 1996-cı il təvəllüdlü paytaxt sakini Şəmstan Şamiloğlu Əliyev camaşırxanada bıçaqlanaraq öldürülüb. Hadisənin otelin digər ofisiantı 1992-ci il təvəllüdlü Abşeron sakini Seymur Zafaloğlu Manafov tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edilib. Seymur Manafov polis tərəfindən saxlanılıb. Faktla bağlı cinayət işi başlanıb, rayon prokurorluğu tərəfindən araşdırmalar aparılır. Dünən paytaxtın Binəqədi rayonunda keçirilən toy mərasimlərindən birində ölüm hadisəsi qeydə alınıb. Hadisə saat 19 radələrində 8-ci mikrorayondakı Dadaşov küçəsində yerləşən Zirvə Şadlıq Sarayında qeydə alınıb. Doğru Xəbər Azərbaycan bildirir ki, Bakı şəhər sakini 1951-ci il təvəllüdlü Zeynəb Tağı qızı Dadayeva Şadlıq Sarayında keçirilən mərasimdə qəfil ürək tutmadan həyatını itirib. Faktla bağlı araşdırma aparılır.